Sponsorlar Filli Çay ve Maliocik Art Design Grubu. And so I face the final curtain. Bu kimdi? My friend. Bu ne? I stare it clean. Bu kimdi okuyor burada? Bu ses nereden geldi? Meşrubat demişken. Koçak, sen kimsen orada? Kimse var ediyorsan burada. Kardeş, bu ses nereden gelir? Sen o ambiyana bak, meye sözüme cevap ver. Diyelim ki sen kimsen? Ben Ferid'in dostu, bəs sen kimsen? Öyle ben de Ferid'in üreği. Ferdin ürəyi. Ferdin ürəyi sənsə gəl burada, gedib gizlənmirsən, bilmir hardasan. Ferdin ürəyi Fəriddə olar. Mən ora niyə gəlməliyəm ki? Çox sağ ol. Mən də görürəm sən burada nə edirsən. Çox sağ ol hörmətinə görə. Eybi yox Fərid. Ay kişi, burada nə edirsən? Mən Fərdi gözləyirəm. Sən nə edirsən burada? Sən gözləyirsənsə pəncərədən bax, bu dəqiqə maşını saxlayacaq orada. Bax, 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 bax. Diyan. Aha. Ürəyin. Ürəyin necə sən? Sakit, Fərid, sakit. Nə olur? Mətbəxtdə kimsə var, yad adamdır, oğruya oxşayır. Həqiqətən? Hə. İndiki oğrular elə mədəni olur. Dayan bir dəqiqə. Sən bir sənə nə tapıram? Götür oxlonu vur təpəsindən. Yox, tavanı götür. Tavanın üstündə yağ var. Dayan bir dəqiqə. Gəl. Başqa tava var orada, götür birini götür, tez elə. Çömçəni götür. Bunu vuracam, dayan. Vur təpəsindən. Amma ilkindir ki bu. Salam əleykum. Adam belə qarşılayırlar Fərid. Nəfərsən? Səndən əvvəl gəlmişəm. Məsafə saxlayıram. Məsafəliyəm qardaş. O səs kimin səsidir bayaqdan gəlir? O mənim ürəyimdir də, verilişin yeni formatı odur ki, ürəyimlə veriliş aparıram. Gəl, gəl. Onun səsidir. Budur da, nə budur? Budur. Salam əleykum ürəyim. Əleykum əssalam. Toyuq ürəyidir yoxsa adam ürəyidir? Mənim ürəyimdir. Fərdin ürəyi. Sonra qonaq gəlir, verilişə başlayır. Yaxşı, ilkin dayan orada başlayaq. Salla bu yerdə başla da ağıllı danışmağa. Gəl bunu uzaqlaşdıraq özümüzü. Bəsdir də, dayan da. Ay ürəyim, qutar da ürəyim. Başladıq. Salam hörmətli tamaşaçılar, ATV-də mənim süfrəm başladı və bizim verilişin qonağı dostum, qardaşım İlkin Fuad. Təşəkkürlər. İlk o mahnını sən oxuyurdun da bəyə? Hansı mahnını? Ha, mən oxuyurdum, amma sən yox idin. İndi bir də mənim üçün oxu. Baş üstə. Getdi. And now, in this knee, and so I face the final curtain. My friend, I said it clear. I'll set my case of which I'm certain. Bah. Balığı qoy yeri. Fərid gördün? Oğurlu yox şirələ. Fərid, bu səs haradan gəlir? Bu mən ürəyimdir. Deyirəm danışır, danışan ürəkdir. Aha. İlkin verilişin gedişantında, yəni sən bax ona danış. O səndən söhbətdə sual ver, cavablasın. Bəli, nə istəyən soruş. Soruş. Qardaş. Qardaş da ürəkdir. Ay, doğrudan elə ürək kimi deyir, səsi də belə şirindir, içindədir, başqa səs var da mən ilki. Ay ilki. Bəli. Bu səni tanıyır, sadəcə səhnə giyimində. Adın yoxdur sənin. Ürəkdir də, adın ürək. İlki. Heart. Ay ilki. Bu səni tanıyır, çox gözəl. Biz yol çıxmışıq. Ay ürəyim. İlkindir də bizim ilki. Ürək, səndən bir söz soruşum. Onun sözünə bax, gör deyir ürək. Part nə də? Dinə sualı ver. Ay ürək, sən bu pandemiya vaxtı nə edirsən? Haralardasan? Vermiş Fəridlə əl-ələ veriliş aparırıq. Veriliş aparırsan, hə. Söz çatdıra bilməsən. Orada dayan ilkin. Bizim ilkin verilişin ənənəsi var və ənənəyə sadiq qalaraq bəli. O balığı kim bişirəcək? Sən bişirməyəsən, onu mehman bişirəcək. Mehman gəlsin! Gəlsin. Mehmanların sənətkarı mehman. Mehmanı biz çoxdan tanıyırıq. Hoş gördük. Mehman bəyi. Mehman stadiondan gəlir, qaça-qaça. Mehman edirəm də, ay ürək. İlk ki, sən keç yerinə, mehman keçsin bura. Gəlin. Nə qırmızı adamdır hə bu. Kim? Ürəyə adam. Ürəyə, hə. Qırmızı ürəyə, qırmızı ürəkdir. Mehman nə bişirəcəksən, tezdinə? Bugün mütəccim bişirəcəyəm, balıq mütəccimi. Bakı mətbəxinə aiddir. Bizdə mütəlcəm deyirlər. Mütəlcəm. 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 Mütəlcəm yox, mütəlcəm. Şirin olacaq. Mütəlcəmin baxın, mən mütəlcəmin ətlə olanın görmüşdüm, hündüşkanla olanın görmüşdüm, toyuq ətiylə olanın görmüşdüm, amma balıqla inan mən görməmişdim. Aşqara deməkdir də yəni. Mütəlcəmi yiyirsən, soğuqda girirsən dənizə, çıxırsan olsan sətəlcəm. Aa, yox, yəni bunu yaz ürəyim, bu zarafatı yaz dəftərə, yolda eləyərik. Yazdım, bu zarafatın vaxtı qutarıb, ilkin. Həqiqətən. Deməli bizdə burada forel balığıdır, çay balığı olduğuna görə bu balığı doğrayıb ayrıca qızardacağıq. Qıraqda isə soğan qovrulacaq. Soğan qovrulduqdan sonra şabalı da əlavə eləyəcəyik. Şabalıdan sonra xırda-xırda doğranılmış şişmiş olacaq.
Sonra xırda doğranılmış qoz, zirinc əlavə eləyib və deməli keşniş, şüyüd və kəvər əlavə eləyib, sonra qızarmış balıqları içərisinə yığıb. Qızarmış eləyəcəksin? Bəli. Lamotda yavaş-yavaş pişirəcək. Mehmet, çay içirsən? Fillidən atqaz eləmək olar, fillidən. Ürəyim içmiş. Ürəyim çay istəyirsən? Hə, istəyirəm, biraz içərik. Hə, yazıq bayaqdandan qalıb isti də, isti də bir tərəfdən. Mehman usta. İlkin buyur. Bəli. Sən bizim yanımızda o qədər belə söhbət edirsən ki, bizim ləhcəmizi də götürmüşsən. Nefsala ləhcəsində danışırsan. Eləyəcük, doğrayacuq, pişirəcük, qızardacuq. Hamısından eləyəcük də, ha? Nöhün, nöhün. Nöhün, nöhün, yox, nöhün. Ay, İlkin, necəsən? Çay necədir? Filli çay necədir? Bəh, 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 doğrudan da, mən sənə istədim sual verim ki, bu yerli çaydır, yoxsa... Yox, bu Şirlanka çaydır. Şirlanka çaydır. Bəli, sən ölkələr gəzən bir şəxs kimi deyə bilərəm ki, biləm, Şirlankada olmamısan. Mən tamaşaçılar demək istəyirəm ki, mən Fəridlə yol çıxmışam, doğrudan da Fəridin həqiqətən də yolu... Yol yoldaşlığı yoxdur. Yolda atıb gəlir. İnan Allaha, birazdan danışacağım. O qədər bezdirdi ki, yolda atıb gələcəkdim, buraxacaqdım. Bir dənə mahnını oxu sən, mahnını oxu, ifa gəlsin. Boğazını yaşda ifa gəlsin. Bir dənə hadisə danışacağım. Nə ifa eləyirsən? Fəridin xoşladığı bir mahnı var, bayaq da deyirdi, Bakı haqqında. Gəlsin. Kakros Bakılıların yeməyidir, Bakı haqqında. Bakı haqqında mahnı səslənir.
dağlı. Eləm, mehman usta. Bəh, bəh, bəh. Farellər indi bir sən nə pişəcək? Bayağı da gələndə istirdim elə könlümə balıq düşmüşdü. Bir könlü balıq istəyənin quyruğu suda olsun. Bəli. Könlü balıq istəyənin maskası cibində olsun. Hə. Hə. Hadisədən danışmaq istirdim. Demək artıq kil olar da. Olar, olar. Kil keçirsən. 2018-in yanvarı. 18, yanvarın 6-sı. 19 idi. 18 idi. 19, 19. 19 keçən il, bəli, bəli. 2019-un yanvarı da yeni ili təzə başa vurmuşuq. Deyirəm ki, gedim yeni ili. Toylar, tədbirlər o qədər çox oldu ki, gedə bilmədik istirahətə, qış vaxtı. O vaxtı eramızdan əvvəldən danışıram. Yaxşı vaxtlar indi olmasın. Idi. Yaxşı vaxtlar idi. Onlu vaxt. İnşallah yenə olar. Demək, çıxmışıq, gedmişik. Fəridlə havalimanında görüşdük. Fərid gedir Hollandiyaya, mən də uçuram Parisə. Təyyarədə görüşdük. Xoş, yo, elə deyildi. Mən də Parisə usurdum, sən də Parisə usurdun. Mən oradan Hollandiyaya gedəcəkdim. İlkini gördüm, ilkin hara gedəcək? Deyir Fransa. Deyir, belə də elə bir yolda astronofkada rastlaşmışım. Deyir Fransaya nəyə gedirsən? Deyir, belə-belə də gəzməyə. Deyir, boy. Deyir, mən də gedirəm də. Deyir, gəlsənə, məyinlə gələsən? Deyirəm ki, nəyinlə gəlim? Maşınla. Dedim, yox, nə danışdı? O boyda yox, 6 gündə, nə var ya burada? Dəqiqəli oldu. Sürəcək? Hə. Hə. Dedim, yaxşı, onda belə eləyə də. Bir dənə də maşın mən götürəm. Dalga bax gələk. Bu fikir yox idi. Yəni, mən ikna elədim. Yəni, mən dedim ki, hə, biz bir dənə, mən yola gətirdim ki... Mən danışım. Kişi oran maşın almağa gedirdi, yolda Fəridlə rastlaşdı. Elə yol birləşib gedək belə oldu. Yox, maşın almaq fikrim yox idi. Elə bir fikirdir, bunun cibində pulu var idi, dedi gedək Parisə. Elə o görürdü ki, mən biraz maşın alıb satıram. Bu da elə bilir ki, bu iş yaxşı işdir. Yəni, hər cibindəki pulu hardan bilirdin onu? Mən o, onun bir dənə çantası var, bax. Baxın, bir də göstərim, bir dənə gözlüyün. Bax, bu ilkini, baxın. Belə bir çantası var idi. Bax belə çantası var idi. Qabayaq çanta. Bax belə taxırdı. Yəni içində də pul belə gecə də belə yatırdı. Mən yanımda yatıb yanında yatızdırırdı. Yəni bilmirəm evdə eşikdəki bütün pulu bura yığıb aparırdı özüyünə. Mən bilmədim. Təsəvvür edin çatdıq Parisə. Parisdə bizim dostumuz Rıza var. Rıza salamlayırıq burdan. Rıza bizi qarşıladı. Yolda da bizə keçən dəfə verilsə danışmışdım onu. Bizə quyruğu verib, yolda bizi quyruğumuza da. Quyruq verib. Burdan Fransaya quyruq aparmışdı. Səbəb elə bizi apardı, getdi ora. Orada da təyyarədən düşən kimi orada yazılıb ki, ətdir, toyuqdur. Siyyət olmaz. Hə, siyyət nəsə belə bir şeylər olmaz. Onlar keçdi məni tutdular, cərimə ora bura, mindi maşına bizi apardı. Getdim mən Mərakeşli bir dayıdan maşın aldım. Bu da həvəsə tutur, yox, mən də maşın alacaq. Biz maşına mindik, getdik, ikinci maşını aldıq əli ilə. Operator əli də burada salamlayıram. ATV-də reklamlar, reklamdan sonra biləcəksiniz bizim başımıza nə oyunlar gələcək. Onunla bağlı vlog da çəkmişəm. Onu da istəsəz YouTube-da baxarsınız, ATV-də reklamlar. Bəh, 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 bergamotlu, Earl Grey-li, filli çay. Baxın, adı da rahatdır, filli, filli. Yeni bir brenddir, Astara çayın brendidir. Xammal Şırlankadandır. O gözəl Şırlanka diyarından gələn xammal Astaramızda qablaşdırılır və filli çay brendi altında satışa çıxarılır. Bütün marketlərdə var. Uşağı elə bu dəqiqə göndərin. Deyin ki, onu fillidən al, gətir. Siz də dadın, bergamotlu çaydan zövq alın. Əziz izləyicilər, sizə Maliyoçek haqqında danışmaq istəyirəm. Xanımlar, daha yaxın əyləşin. Əgər sizin evdə çoxdandır geyindiyiniz cins gödəkçələr varsa, Maliyoçekə müraciət edin. Instagram səhifəsi belə gedir. O xanım sizin gödəkçələrinizin üzərinə müxtəlif növdə dekorativ tərtibatlar verəcək, rəsimlər çəkəcək. Əgər siz hədiyyə etmək istəyirsinizsə yaxınlarınıza portret və müxtəlif növ tablolar, onun üçün də Maliyoçekə müraciət edə bilərsiniz. Təşəkkür edirik, Instagrama daxil olun, əl işləri ilə daha yaxından tanış olun. İnanıram ki, studiyamızı bəyənirsiniz. Dizaynlı, loft üslubda bir studiyamız var. Bu studiyanı Abşeron Design şirkəti bizim üçün təşkil edib, yəni hazırlayıb. Hər hansı bir şəkil internetdən tapın, göstərin onlara, eynisini hazırlayacaq. Hər cür mebel hazırlayırlar. Mebellə, taxtayla bağlı hər cür mebellər Abşeron Dizayn şirkətində. İnstagrama elə indi daxil olun və ya 070-241-0061 nömrəsinə zəng eləyin, işlərlə daha yaxından tanış ola bilərsiniz. Siz də mətbəxinizin ümumilikdə bütün mebellərinizin gözəl olmağını istəyirsinizsə, Abşeron Dizayn xam mebel şirkətinə müraciət edin. Təşəkkür edirəm. Sağlamlığımız üçün təmiz su önəmlidir. Bu təmiz suyu müxtəlif cür əldə etmək olar. Biz bu cür əldə etdik. Sintra-ya müraciət etdik və Sintra şirkəti bizim mətbəxə bu su filtrini quraşdırdı. Sintra İspaniya brendidir və dünyada ən çox satılan su filtr şirkətlərindən biridir. Baxın,
Bizim mətbəximizdə gündəlik istifadə etdiyimiz su sintra filtrlərindən süzülərək dupduru, göz yaşı kimi təmiz olur və yeməklərimizi, çaylarımızı bax bu su ilə hazırlayırıq. Sintra siz də müraciət edin, kredit şərtləri də mövcuddur. Sponsorlar: Filli Çayı və Malyoçik Art Design Qrupu. Mənim süfrəm davam edir. Qışqırma da, qulağım batdı ki, mənim qulağım. Əhvalım yüksəlib, qardaşım burdadır. Ürəyin əsəbləşib. Mehman balıqla nə oyun çıxadır? Bir dənə danışsın. Bu da deməli burada ürəklərin mənim üstümə qışqırır. Balıqdır, forel balığıdır. Qızardırığı iki tərəfli. Qırağda isə soğan qovrulur. Soğanın üstünə şabalı dələ. Bu mətbəxindən, Oxanın mətbəxindən də hara? Bu Bakının kəndlərinin mətbəxinə aiddir. İlk dəfədir mən görürəm bunu. Çox vaxtı burada şabalı da olmayanda bura kartof əlavə edirlər. Sonra bura kişmiş əlavə olunacaq. Nə kartof olur mütəlzəmdə? Bəli. Mən ilk dəfədir ya bu yeməyi görürəm. Mən də ilk dəfədir. Bu Azərbaycanın qədim yeməyidir. Bunu o kitabdan tapmısan? Yox, belə ata babalardan bilirəm. Həm də ilk dəfədir bunu efirdə pişirirəm. Neçə illərdir pişirməmişəm. Sadəcə olaraq dedim, İlkin ürək istəyir. Hə, Azərbaycan mətbəxinə üzv verək. Deməli, balığı qızartdıq, şabalı, soğan qoruldu, biraz şabalı əlavə elədik. Bura kişmiş əlavə olunacaq. Sonra qoz əlavə eləyəcəyik. Zilinc əlavə olunacaq. Keşniş, şüyüt və kəvər doğrayacaq. Balığı qızardandan sonra əlavə eləyib pişirəcəyik. Əgər balığımız iridirsə, məsəl üçün kütün balığıdırsa, kütün balığının içinə doldurulur bu. Sobada bişirilir. Ayrıca belə qorulduğumuz şabalıtı zadı şabalıdı yanında verilir. Hə də bu olur nefçalan balıq dolması kimi. Elə bir şey mən də oxşatdım, amma o deyil də, başqa bir şeydir. Dadına baxarıq və qiymət verərik. Biz indi harada qalmışdıq? Mən danışırdım. Yol əhvalatı. Yoldan. Elə bir mən də, bu da ilkin də mənə dedi ki, Fərid, qardaşım, mən də sizinlə yəni qayıtmaq istəyirəm. Dedim, problem yoxdur. Bu qaldı Rizagildə. Getdik, bulsun bir dənə maşın aldıq, adını çəkmirəm. Maşını aldıq ora, bu da baxır maşın orasına, burasına. Və bu maşını aldı, birləşdik. Mən də getdim Amsterdama dəyib gəldim. Və çıxdıq yola. Yolda başımıza nələr gəlmədi, nələr gəlmədi. Sən getdin, sən yolda idin, mən Parisdən çıxdım. Hə, sonra... Parisdə bir dənə dönər. Rıza mənə apardı bir dənə orada Türk mətbəxi. Orada Rızagilin evinin yanında bir dənə dönər restoranı var. Dəhşət dadlı dönər. Kotlet gidiyor orada bir dənə restoranda. Super dadlı kotletlər idi. Buradan bir dənə əlvirəm. Belə uzun sözün qısası bu söhbətlərlə sizi yormaq istəmirəm. Çünki yolda çox gözəl xatirələrimiz var. Bir insanı yola çıxanda tanıyarsan, həqiqətən biz yolda Bolqarıstanda, yəni yox, ürək. Bolqarıstana qədər də. Bolqarıstan demə mehman usan gücünə çıxarmışıq Bolqarıstandan. Sizinə. Ay ürək. Gedər Bolqarıstan. Bir dəqiqə, bir dəqiqə. Sən gedib Bolqarıstana gəzir mənə sonra deyirlər. Mehman usta demək yolla gedirəm. 3 maşın gedirik də. Fərid də düşüb qabağa. Mən də birinci dəfə də axı oradan qayıdıram. Düşüb qabağa gedirəm. Deyirəm ay Fərid, gözdə də mən tanımıram yolu. Naviqator da işləmir. Gördüm qabağımda bir dənə maşın gedir. Kopya Fərid sürən maşından. Eynən də. Eyni maşındır da, prosto nömrəsi başqadır. Mən də nömrəyə fikir vermirəm. Gördüm o avtobanla gəldi, girdi ara yollara, girdi şəhərin içinə, oradan çıxdı kəndə girdi. Mən də gedirəm, deyirəm ha, yəqin Fərid yolları tanıyır, qısa yollarla gedirik. Am düşmüşəm bunun dalıcaya. Fərid də yığır ki, mən hardasan? Deyirəm ki, dalındayam, arxadayam. Bir də gördüm Avstriyanın çöllü bir yabanlığıdır. Qalxdıq meşəyə. Gəldi bir dənə ucqar bir yerə gəldi, çatdıq. Maşın saxladı, düşdü bir dənə, 2 metrə bir dənə dayday. Bığlı beləsin, o kinolarda kişilər olur, belə. Belə cowboy. Düşdü maşından, baxır ki, bu kimdir beləsin arxamda. O zəng eləmişəm ki, ay Fərid, biabır olmuşam, düşmüşəm, elə biləcəksən. Mən işim ancaq bunu gözləmək oldu və Bolqarıstanda sənədlə bağlı problem oldu. Düz 2 gün sərhəddə yatdıq da, yəni o xatirələri yada salmaq istəyirəm. Yox, Fərid mənə deyir ki, ilkin, bəs hazır ol. Ola bilsin ki, biz bir maşında yatdıq. Deyirəm, ama sən nə danışırsan? Biz nə maşında yatmaq? Mən maşında heç vaxt yatmamışam. İlkincisi də ki, yəni nəyə görə? Yəni biz gəzməyə gəlmişdik, maşında niyə yatmalıyıq? Otelə nə gəlib? Deyir ki, bəs mən sözdür də deyirəm. Elə bir ki, hiss eləyirdi. Gəldik, çatdıq Balqariyaya. Sərhəddə Balqarıstanda, yəni
bizim bir problemimiz oldu ve sənət problemi oldu. 2 gün orada yatdıq yerdə bu qədər qar ve bir səhər gəldi yazdı. Mən tək qayıtdım, bunlar isə neyse. 2 gün sonra gəmi ilə qayıtdı. Yəni bu başımıza bu problem gəldi. Yəni sizə demək istəyirəm ki, ürəyinizin istədiyini həmişə eləməyin. Baxın, ürəyin səsinə qulaq astı, girdi o yola. Sağ ol. Fərid, indən belə. Sən mən bostanıma daş atma, bir dəqiqə ilkin gözlə. Polis kim mahnı oxumuşdu, o danışdı. Hə, o Avstriyada bu polis saxladı. Hansı mahnını oxudu, necə oxudu, nə elədi? Nə mahnısı idi? Nəsə, hə, boş, polis saxlayıb bizi. Əslində sənədlərimiz qaydasındaydı. Sadəcə əlinin, deyəsəm, əli sürən maşının nəsə... Təkərləri elə bir yay təkəridir, qışda sürürdü. Əlidə yay təkəridir, biz də qış vaxtı orada qayda qanunu elədir ki, yəni yayda yay təkəri, qışda qış təkəri. Alman polisidir, Alman polisidir. Gördüm bu nəsə fərdə ilişəcək, nəsə cərimə yazacaq. Dedim, mən bunun başını qatım, gəldim, yaxınlaşdım ki, boşum, mən, mən sənətçiyəm Azərbaycandan, gəlmişik gəzməyə. Buna bir dənə mahnı oxudum. Okey, okey, no problem, no problem. Kino komediyalarda olan temaqdır. Uzaqdan baxın, yəni insan başından düşüb. Nə mahnı oxudu, nə mahnı idi o? Bilmirəm, yadımda qalmayıb. Belə polismen, polismen saxlama məni. Onu oxudu. Belə hörmət tamaşaçılar, yəni yol əhvalatı oldu və ilkin həmin gündən əlimin üstünə düyün vurmuş. Amma yəni əlimin üstünə belə düyünlədi ki, bu bitdi o iş. Biz də bitirdik. Yol əhvalatı bitməyib, amma ümumiyyətlə... Mən həmişə başı bəlalıyam da, harasa gedəndə başıma nəsə gəlmədi. Məsələn, bu yaxınlarda getdim, demək maşın götürmüşük, kiraya mehman üstə gedirik. Hə. Mənə də deyiblər ki, bu maşın... Harada? Bir dəqiqə, bağışda sözünü kəsirəm. Siz yol çıxmışsınız da bir-birinizlə. Deyir, dostu yolda tanıyarlar. Siz indi bir-birinizi dəqiq tanıdınız yolda, yoxsa yox, tanıyamadınız hələ. Ürək, mən tanıyıram. Sən tanıya bilirsən... Mən belə başa düşürəm, Fərid də səni dəqiq tanıyır, ha? Hamı, ikisimiz də bir-birimizi tanıyırıq. Ürək, imkan ver bir dənə. Belə olmadı. Hə, ya ondan sonra dostlaşdınız, yoxsa yox? Bir maşında 2 gün eyni havada, eyni atmosferdə sən kimlənsə yatsan? Mən sənlə 29 ildir yatıran bir narazılıq eləyirəm. Ümumiyyətlə, Fərid, mən sənə deyim ki, o Fransa ərazisində həmişə nəsə baş verir. Məsələn, o bayaq dedim, maşına, demək, dizel maşındır, çaşıb benzin tökmüşəm maşına. O da eləmişsən. Hə, bax, belənsə hadisələr də başlayıb. Ona görə biraz... Yəni, yolda uğursuzluq gedin ilkindən, yəni. O ilkin, yəni uğursuz bir dənə əlidir, bir də ilkin. Uğursuz yəni. Bir də Rıza, yəni ən böyük uğursuzluqlar. Yəni, bu Rıza dostumuzdur. Salamlayırıq. Salamlayırıq Rıza'nı. Valla, həmişə Fransada olanda qulluğumuzda durur. O da bizim əziz dostumuzdur, qardaşımızdır. Amma nəsə maşını sənədə sən. Yavaş-yavaş. Vendu da, yəni vendu. Qardaş, nə inirsən, danış yeməkdən. Balqarlarda, balqarlarda belə bir xüsusiyyəti hiss elədim ki, hə ilə yoxu qarışdırırlar. Məsələn, söz soruşursan deyir ki... O bölgədə, Balkanlarda elədir, Yunanlarda delər. Yox. Beləncə şey ola. Adam da qalır ki, bu hə deyir, yox deyir. Yerlərini səhv salır. İndi nətər elə, mehmandan sən soruşun, indirsən, hə ya yox. Mehman usta. Bəli, bəli. Nə iş görürsən? Deməli, balığı iki tərəfli qızartdıq. Burada soğanı qorumuşuq. Soğan biraz qorulduqdan sonra şabalıt əlavə edirik. Sonra kişmiş əlavə olunur, zirinc əlavə olunur və xırda doğranmış qoz. Hamısı əl vasitəsilə doğranılır. Burada kəvərdir, keşni, şüyüd əlavə eləyib, balığı üzərinə yığıb və vamotda yavaş-yavaş pişirəcək. İri balığın pişirdikdə iri balığın içərisinə doldurur. Amma beləncədə... Mehman üstə bura bax, bu mütəlcəm deyirsən ha. Bu mütəlcəmin yanında aşınan vermirlər həmişə. Mütəlcəm idi. Balıq mütəlcəm idi. Bəli, bəli, balıq mütəlcəm. Həmişə bunu aşınan vermirlər və indi aş olacaq, olmayacaq. Astara döysünlər. Bəli, bəli, olacaq. İndi planda yoxudur, ürəyin istəyirsə eləyərik. Yox, istəmirəm, yoxdursa yoxdur, amma bilmək istəyirdim də, elə olacaq yoxsa belə olur. Yanında düyü vermək olar da, aş dəmləmək olar bu yeməyi. Çörək ilə də gedər də bu. Bu bir sən nə ilə gedər? Nə ilə? Doğa ilə. Əla, ayranla. Bəli. Bəli. Fərid, yeni verilişlər, sənin bir verilişin var, dad axtarışında. Hə. Çox gəzən bilərik, hə. Çox, indi bu pandemiya vaxtı biraz... Son bölümlərini yayınlayıram. İnşallah gözləyirsən də, qutarandan sonra. Gözləyirəm, getməyi düşünürəm, amma sadəcə vəziyyət inşallah düzəlsin. Yollar artıq demək olar açır. İnşallah gedər yerə bir yerdə. Güya səhinlə Amerikaya gedirdiyi də veriş. Gedəcəyi vizalarda artıq alınacaq. Sən də vizanı yeniləyəcəksən, hər şey yaxşı olacaq. Nə vaxt?
yaxşı olacaq, tezliyi ilə yaxşı olacaq. Biz qaydalara əməl eləsək, baxın belə ara məsafələr saxlasaq və dezinfeksiya etsək hər şey yaxşı olacaq. Əhvalımızın əla olması üçün nə etməliyik ürəyin? Mahnı oxumalı. İlkin mahnı oxumalı. Çox sağ ol. Nə mahnı oxuyursan? Ürəksiz bir günün olmasın, sənsiz bir günün olmasın, gözəl mahnı. Nə gözəl, nə gözəl. Bütün tamaşaçıların şərəfinə. Bəh, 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 bergamotlu, Earl Grey'li
Filli çay. Baxın, adı da rahatdır. Filli, filli. Yeni bir brenddir. Astara çayın brendidir. Xammal Şırlankadandır. O gözəl Şırlanka diyarından gələn xammal Astaramızda qablaşdırılır və Filli çay brendi altında satışa çıxarılır. Bütün marketlərdə var. Uşağı elə bu dəqiqə göndərin. Deyin ki, onu Fillidən al, gətir. Siz də dadın bergamotlu çaydan zövq alın. Əziz izləyicilər, sizə Maliyoçek haqqında danışmaq istəyirəm. Xanımlar, daha yaxın əyləşin. Əgər sizin evdə çoxdandır geyindiyiniz cins gödəkçələr varsa, Maliyoçekə müraciət edin. Instagram səhifəsi belə gedir. O xanım sizin gödəkçələrinizin üzərinə müxtəlif növdə dekorativ tərtibatlar verəcəyi, rəsimlər çəkəcəyi. Əgər siz hədiyyə etmək istəyirsinizsə yaxınlarınıza portret və müxtəlif növ tablolar, onun üçün də Maliyoçekə müraciət edə bilərsiniz. Təşəkkür edirik. Instagrama daxil olun. Əl işləri ilə daha yaxından tanış olun. Bildiyiniz kimi su həyatdır və yay aylarıdır. Suya tələbat çoxdur. Mətbəximizdə də dadlı yeməklər üçün təmiz su lazımdır. Əgər sizin evinizdə su filtri yoxdursa, elə bu dəqiqə Surə Su şirkətinə zəng eləyin, evinizə çatdırsınlar. Çox dadlı və sağlam və təmiz sudur. Sponsorlar: Filli Çay və Maliyoçek Art Design Qrupu. Reklamlar bitdi, mənim süfrəm davam edir. Mənim qonağım, toyların sevimli müğənnisi, belə tapşırmışdın da. İlkin Fuatdır. Qardaş, zarafatdır bu. Həqiqətən ilkin apardığı toyda. Kübar toyların yəni müğənnisi. Çox sağ ol. Sənin toyunda inşallah. İnşallah. Sənin toyunu özüm oxuyacağam. Söz verib də, yəni bir ki, ucuz eləyəcəm mənə. Meyva, sən ne inədin? Mən yeməyim artıq hazırdır. Mütəlcə, ne inə, buğlama elədi neysə? Yox, mütəlcim. Bir dən qarışdır. Yani. Qardaş, mütəlcim yox, mütəlcə. Mütəlcə. O sözün mənası nədir, mehman usta? Mütəlcə. Oğlum, bilmirəm. Ürəyin bilmirsən mütəlcə sözün. Ərəb sözünü oxşuyur nəsə. Bir dənə sual verim sizə, mehman usta. Bəli. Bu yeməklərin resepti necə qalır sizin yadınızda? Sizin yadınızda mahnılar necə qalır? Ooo, mehman! Toyxanada sökür. Mən bir dənə söz Çarlıq sarayında dağdır, ey var. Bir dənə bax, yəni bu məhbəx verilişləri var. Məhbəx verilişlərinin içində uzun illər, bilmirəm, tamaşaçıların yadına gələr ya yox. Deyəsən Gülşan Qurbanova idi, rəhmət deyir. Allah rəhmət eləsin. Mehman ustanın zəhməti böyüdür telekanalda süfrə verilişlərində. Mehman usta, Allah sizə ömür versin. Sağ olun, həmşə çox sağ olun. Həmşə sizi belə verilişlərdə görək. Çox sağ olun, nəsə demək istəyirdin? Həmişə sizi yoxsa, də toylarda görək. Necə? Nəsə demək istəyirdin, ürəyində bir söz qalıb deyəsən. Yox, yox, soruşuram, bu geçmişər, mən çünki azmışam ona görə. O, amma sənin ürəyində yoxdur, mənim ürəyimdə suallar var, bir-iki də qoy birini verim. Hə, buyur. Yazdığın bəyanda ürəyində qalıb, suallar. Birincisi, Fərin, sən hər dəfə bura dostlarından çağıranda olur xatirələr verilişi, mətbəx verilişindən çıxır. Tay, nə danışaq bu, keçmiş xatirələri yığışdıraq, gələcəyə bax. Nədən danışaq? Gələcəkdən danışaq. Bu dəqiqə pandemiyadır, saxla. Ürəyim. Aycan, sənin ürəyin deyiləm, mən Fərdin ürəyiyəm. Yoxdur, Fərdin ürəyi sənə. Fərdin ürəyi, hörmətli Fərdin ürəyi. Aycan. Bu dəqiqə pandemiya vaxtı, cəmaat keçmiş səfərləri, keçmiş hadisələri, keçmiş yığıncaqları yadına salır ki... Mən də elə demək istəyirəm ki, pessimist olmayın, pozitiv olun. Başüstə. Bir də ki, qardaş, əsas məsələ burada bilsən nədir? Bəli. Bütün sənət adamları... Bu dövrdən istifadə edirlər, yaradıcılıqda bir inkişaf edirlər. Yaradıcılıqda nəsə eləməyə çalışırlar ki, toy başlayanda, konsertlər olanda hazır olsunlar. Studiyada mahnılar yazdırırlar. Bəli, yazdırırlar. Siz nə eləyirsiniz? Bir də biz də o işlə məşğuluq da. Biz ona görə gəlmişik də bura. Məsələn, nə yenilik eləyirsən? Bax, məsələn. Məsələn, o qalsın bizə də. Çünki sən biraz demagogsan, ona görə sən yanlayırsan. Ucundan qulağından danışaq. Yox, lazım deyil. Qənədindən quyruğundan. Ay ilkin. Qardaşım. Ay, ay, ay. Sonunda da toyuna vaxt oxumsan. Vəziyyəti durumun nətərdir? Şükür Allaha. Yəni, biz neyiniyək? Bu, belə bir məsələdir ki, dünyavi məsələdir. Yəni, durub indi... Sən deyəsən, Amerikada toyların var idi, nəsə... Yox, toy yox idi, konsert var idi. İki ştatda olmalı idi. Həm Bostonda, həm Texasda. Ürəyə baxa-baxa danışıram. Bu virus başlayanda, hətta oradan xəbər elədilər ki, burada yayılıb, yəni sən gələrsən birdən, düşərsən karantinə. Hə, virus gətirərsən. Dedim, nəsə, qoxdum, dedim, yox, qalsın. Yaxşı eləmsən, düz eləmsən. İndi gözləyirik də, yəqin ki, inşallah qutar. Bu xəstəlik bitəndən bir ay sonra olacaq, inşallah. İnşallah. Gözləyirik də, yəni gərək ara məsafə saxlayaq, maska taxaq. Mütləq riayət eləyək. Əlimizi çox qorunur, həqiqətən.
Mən yadıma gəlir Fərid, biz yolda gələndə spirt alırdım. Hələ o vaxt heç bu xəstəlik yox idi. Neyinirdin, nəsən bu spirtdir? Mən nə bilim, məndə xəstəlik biraz. Məndə də həmişə Türk koloniyası olub məndə. Maşında pandemiyadan əvvəl də olub məndə. Çünki həmişə əl dezinfeksiya olmalıdır. Bəli. Bəli. Ürəyin nəsə deyirdin? Hə, mən deyirəm, mən ürəyimdə, ürəyimdə gələ bir söz qalıb, o da sorusun, sual var. İlkin, sən ürəyində qalan hansısa mahnı olub ki, onu oxumamsan, o qalıb ürəyində. Oxumam, amma səmimi cavab verir, xayiş edirəm. Hə, o qədər elə mahnılar olub ki, amma indi yadımda qalmayıb. Ürəyimsən, deyəsən, ürəyində çox şey qalıb. Hə, belə qaribə-qaribə sualları haradan tapırsan, neysən? Mənim işim sual verməkdir, nə qardaş? Fərid fikirləşirsə, deyə bilmir, mən deyirəm də. İlkin, həqiqət ürəyin oxumaq istədiyim mahnı olub. Elə mahnı olub ki, oxumaq. Və siz dostsuz, üz-üzdən utanır. Fərid, hə, elə mahnı olub, hə, istəmişəm, görmüşəm ki, indi adını çəkməyim də, bir sənət yoldaşdan görmüşəm ki... Mənə bax, qardaş, sən burada heç neyin adını çəkmirsən, sən bura mühüm gəlmişsən, ha. Məsələn, elə bəstəkar olub ki, aha, mahnını göstərib mənə, deyib ki, bab, elə bir mahnı var, ha. Amma vermir. Onda adını demirsən, yəqin ki. Demişəm ki, demişəm. Bəstəkarlarda, yəni, söhbət indiki o... Yeni bəstəkarlardan. Yeni bəstəkarlardan gedir də. Bəstəkarlarda belə bir şey var ki, məsələn, belə bir xüsusiyyət var ki, tutarlı mahnı gec-gec gəlir onlara. Bəli. İlham Pərsi gec-gec gəlir. Tutan kimi zəyin vurur ki, bir dənə gecə mahnı yazmışam, gəl bir dənə qulaq as. Gəldin qulaq asın, gördün ki, qəşəngdir. Mahnının behim vermədinsə, o mahnı çıxacaq. O da mənə deməmişdi, mənə beh ver, amma mənim öz səhvim oldu. Bu mahnı da qız kimi deyə, üzüyü taxmadın, çıxdı getdi. Bəli, bəli, bəli. Görsən, sənə hava olsun. İlkin, sən bir də söz deyim. Mənim ürəyimdə bir də belə söz qalıb, sual ver, onu soruşum səndən. Bu tutarlı mahnı deyilsən, sən tutarlı mahnın olur. Hansını tutarlı hesab edirsən? Mən sənə bir söz deyim. Bəli, iki dərdi qardaş. Oxunulan mahnılar, zövqlü mahnılar hamısı tutur. Hamısı tutur. Amma bax bax. Nə? Amma bəs nə bu dinləyicilər tərəfindən sevilən hər mahnının öz dinləyicisi var, ürək. O da düzdür. Söz altında qalır bu. Amma hədəfdən yayınırsan, ey qardaş. Belə suala hit olan mahnı. Ən hit olan mahnın. Elə bayaq oxuduqlarım hitdir də. Sənsiz bir günüm olmasın. O sənsiz bir günüm olmasın coverdir. O vaxtikən xalq artisti Aygün Kazımova oxuyur. Bəli, bəli, bəli. İndi də bir neçə il artıq belədir ki, sənət yoldaşlarımız cover variantda mahnılar üzə çıxardı. Maşallah sənin səs diapazonun güclüdür. Belə gürdü də səsin, maşallah, aha, maşallah, göz dəyməsin. Duz şöyrə onun başına, mehman üstə. Gəl, duz səp biraz. Səp, səp. Duz səpmək lazım deyil, duzludur maşallah. Yox, elə qab qarışıq çöyür. Qab qarışıq fırra, Siz Fərid bəy, ümumiyyətlə inanırsınız bu göz dəymələrə? Əlbəttə inanırım. Bizim qonşumuzun gözü var ki, səni şikəst edir. Düzdür, var, var. Mən də inanıram gözə, nəzərə. Deyir, nəfis. Hə, nəfs. Göz, eyni şeysə, özün məndən çox qorxursa, bildirəm şeyləri. Şəkil səyahatı ona paylaşmırsan ki, filan kəs görəcək, başıma nəsə işləyəcək, sən məndən də qorxaqsan. Amma öz aramızdır, bayaqları baş veriliş başlayanda o gizlin-gizlin mahnı oxuyurdun, o çox yaxşı mahnı idi. Ay ürəyin. Bəli. Həddi ilə növb, sonra ürəyində nə qalıb? Ürəyində qalıb ki, bu bayaqlar veriliş başlayanda bir mahnı oxuyurdu. Elə bir dənə mahnı oxusun, canlı-canlı. Bir dəfə oxudu, dənə onu, ikinci dəfə. Bir dənə oxuyur. Ondan oxumasın, ona oxuyan mahnı oxusun. Ona oxuyan. Ürəyimə yaxşımı yayılsın. If I had to live my life without you near me, the day would all be empty. The night will seem so long. With you I see forever, oh so clearly, I might have been in love before, but it never failed this strong. Our dreams are young and we both know, they will take us where we want to go. Hold me now, touch me now, I don't want to live without you. Nothing gonna change my life for you. You're older now by now how much I love you. One thing you can be sure of, I never ask for more than orada, your love. Orada bir de şey hoşuma geldi, I love you. Nothing gonna change my life for you. You're older now by now how much I love you. Gördün? One thing you can be sure of, I never ask for more than your love. Bax, belə bir daha. Expromt. İlkin, I love you-nu mən qollarıma yazdırmışam, bax. Hanı? Fərid üçün yazdırmışam, görsən. I love you, Fərid. I love you. Sevir də, ürəyin səni sevir də, Fərid. Bu, ovucuna yazdırıb, bu, burazdan yazdırıb. Nəsə,
pulu az verib desən, ya harda. Qolum balacadır, qolum o qədərdir. Hə, bildim. Mehman usta. Bəli. Son da artıq bir dənə mütəlcəmin təqdimatını qaba çək baxaq görək nə fərqi bu. İlkin dadına baxsın onu. Baş üstə. Mənim də ürəyimdə qalar, yeməsəm. Sən yeyib fərqini də dadın bilir. Balığı götürürük, iki tərəfli qızardılır ayrıca. Ayrıca isə soğan qorulur. Soğan qorulandan sonra ora şabalı da əlavə olunur. Şabalıt biraz bişirilir, üzərinə kişmiş əlavə olunur, qoz əlavə olunur, zirinc və keşniş, şüyüd, kəvər. Mehman ustanı, Mehman usta bunu ilk dəfə idi ki, televiziyaya. Bəli, Azərbaycan mətbəxinə aiddir. Əsas da bakılıların yeməyidir bu. İndi düzdür, bölgələr hərə bir cürünü hazırlayır. Bəzi yerlərdə şabalıt vurmurlar, şabalıdın yerinə kartof əlavə edirlər. Kartofla pis olar. Onda bu yox, şabalıt, şabalıtın öz özəlliyi var. Kəbəri zadı da göy-göyərtini səbzi qormaya vırırlar da, Mehman usta. Yanında düyü vurulur. Biz görməmişik mütəlcəmdə elə şey olsun. Mən də görməmişim. Bu bakılıların stilindədir də, yəni bax, belə, belə bir yeməkdir. Təqdim eləyin. Belə. Efir bitəndən sonra bunu yeyərik. Bunu aşırdacam indi, qoy efir bitsin. İnşallah. Muşu canlılığına. Əslində ürəyim. Bunun dadına baxaq yoxsa... Bəli, bax, bax, mənim ürəyimdə qalar ki. Ürəyimdə qalar, mən bunu yeməliyəm. Sən efirdən sonra yeyərsən, ay... Bir də o böyük oldu, böyük oldu. Bir dəqiqə. Mehman usta, neçə il keçib o bayaq deməyə, yəni o Gülşan Allah rəhmət eləsin, Gülşan Qurbanova. 2005-ci il. 2005-dən 2004-2005-ci illər. Harda da. Muş olsun. Bu qaldı ürəyim. Ha, ürəyindir də hamısı. Ürəyin işləridir. Bu da tormuzdadır da. Tək ürəyimizdə sözlərimiz qalmasın, sözümüz qalmasın. Yəni bir də burdan. Paxıllığın gəlir. Bu Fərid. Sən Bəs, yaxşı, belə ilkindən ifaq eləsin, ilkin sağ ol gəldin, dostum, qardaşım, var ol. Təşəkkür edirəm. Fərid, oradan bir qaşıq peso götür. At. Bir dəqiqə, yol ver. Su iç, da su iç. Burada soğuk su. Kimi su? Filli çay iç, filli çay. Olaq soğuk olaraq, Fərid, bir dəqiqə.
sponsorlar Filli Çay ve Malyoçik Art Design Grupu.